Mən Hyundai avtomobilimizə Starline S96 V2 modelini sonraki yakıldık. Bunda avtozapustunu kandak bəzərlisini sizlere görsətib ötənsin. İliş knopkasını 3 mərtə ketmək etdikdə basasız. Mənə. Az maşinamız açıq qalatda tutup deyiş ki, şunun üçün həm hava çıxardı. Mənə avtozapustundan faydalandık. Uçuruş için elbette açış knopkasını bir mertte basarız. Bana hafta zapsuktan şuna fotoğraflandırır.